Qida Təhlükəsizliyi Agentliyinə Avropa İttifaqının qida və yem məhsullarına dair çevik xəbərdarlıq sistemi vasitəsilə San Marino mənşəli Special Fruta əmtəyi nişanlı dondurma istehsalı üçün nəzərdə tutulmuş yarımfabrikat məhsullarda metal qırıqlarının aşkar olunması barədə məlumat daxil olub. Agentlik tərəfindən həmin məhsulu ölkəyə idxal edən Virtus Commerce MMC-də mövcud qanunvericiliyin tələblərinə uyğun olaraq planlankənar yoxlama aparılıb. Aparılan yoxlama zamanı müəssisəyə məxsus ambar sahəsində 480 kiloqram qeyd olunan məhsul aşkarlanmışdı və məhsulların istifadə olunmaması ilə bağlı, eyni zamanda məhv edilməsi ilə bağlı qərar qəbul edilmişdi. Fiziki çirklənməyə məruz qalmış məhsulların utilizasiyası təmiz şəhər ASC-nin Balaxanı şəhər tullantılarının zərərsizləşdirilməsi poligonunda torpağa bastırılmaqla həyata keçirilir. Qeyd edək ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi əhalinin sağlamlığının qorunması və təhlükəsiz qida məhsulları ilə təmin olunması istiqamətində mütəmadi olaraq həyata keçirdiyi tədbirləri davam etdirir.